Bakıda piyadanın vurulmasıyla nəticələnən yol qəzası baş verib. Hadisə Nobel prospektində qeydə alınıb. Prospektdə avtobusdan düşərək yolu keçmək istəyən piyadanı maşın vurub. Füzuli rayonunun Qarğabazar kənd sakini 42 yaşlı Şaiq İsmailov avtobusdan piyada keçidinin olmadığı yerdə düşüb. O, məcburi köçkün kimi məskunlaşdığı yerə getmək üçün yolu keçmək istəyib. Bu vaxt prospektlə hərəkətdə olan və 25 yaşlı Əmrahov Ramid Rasimoğlunun idarə etdiyi Hyundai markalı avtomobil onu vurub. Zərbə nəticəsində piyada Şaiq İsmailov hadisə yerində dünyasını dəyişib. Ölən piyadanın yaxınları bildirirlər ki, eyni ərazidə tez-tez piyadaların vurulması və əksər hallarda onların ölümü ilə nəticələnən yol nəqliyyat hadisələri baş verir. Onların fikrincə bunun əsas səbəbi yaxınlıqda piyada keçidinin olmaması və axşam saatlarında küçə işıqlarının söndürülməsidir. Qəsəbədə burada yaşayırsınız, hə? Bəli, vurulan da mənim qohumumdur. Bir ildə bəlkə 20 dənə adam vurulur burada. Bir dənə insan bura gətirib keçid qoymur, nə bir şey qoymur. Elə çıxır ki, bu ölənin heç nədir də, qarışqada öldü getdi. Düzdür. Bununla bağlı müraciət eləyirsiniz qardaş. Əşi nə qədər müraciət eləmək olar? Adam da bezici bir olur müraciət eləmək. Görün nə qədər adam var. Birinin anası ölür, birinin bacısı ölür, birinin atası ölür. Bu yetim uşaqlara kim baxacaq? Kim baxacaq da? Keçmiş işin qoymuşsun o tərəfə. O boyda yerdə bir dənə yer qoymamış. Bir dənə işıq yanmır burada. Acısı olan kimsin az işıq yanmır? Saat 10 olur işığı söndürür. Keçidi aparıb qoyub orada birində o tərəfdə. Birində gətsin burada qoysun da. Ölülə parkın yanında keçid yazar olan da qoyub ölülə parkın yanında keçid. Acısı olan kimi işıq yanmır. Hər il burada ölüm olur. İşığı söndürürlər, avariya olan kimi işığı yandırırlar. Keçid qoysunlar bura. Zamad onunla keçsin gəlsin. Mən bu səhvdə işləyirəm. Burada hər ildə ölüm olur, hər gündə ölüm olur. İldə heç ama bir dəfə, iki dəfə. Svitova şey, körpünü qoymuşsunuz o Lüle Park'ta nədir, 10 yan. Orada niyə lazımdır körpü? Gətirin burada, burada yanı millət yaşamır. Biz Azərbaycan yox, Azərbaycan xalqı. Gəlsin bura bir dənə keçid qoysun. Xətai rayon polis idarəsində hadisə ilə bağlı araşdırmalar davam etdirilir. Hadisəyə təhlükəsiz şəhər kameralarının görüntülərinə baxış keçirildikdən və avtotexniki ekspertizanın yekun rəyindən sonra hüquqi qiymət veriləcək. Kübra Bayramova, Cabir Məmmədov, Səs TV.